Azərbaycan şəxsiyyətinə salam. Hər şey qaydasındadır. Söhbət Azərbaycandan gedir. Digər ki, müəyyən şəxslər, müəyyən ölkələrdə hələ də bizə qarşı təxribatları törədir. Bu dəfə də söhbət Fransadan gedir. Fransız deputat François Pupponi Azərbaycanda, Qarabağda, Qarabağın ərazisində terror həyat keçirməyə cəhd göstərən və təbii ki, əsir düşmüş diversantlarla bağlı qətiyyən sakit yanmaq istəmir və həmin şəxsləri Fransa senatında dinç sakin, təbii ki, dırnaq arası və hərbi əsir kimi qələmə vermək üçün qətnamə layihəsi hazırlayır və bu qətnamə layihəsini belə Fransada senatda həyata keçirmək istəyir ki, qəbul olunsun ki, Azərbaycanın saxladığı həmin o ermənilər diversant deyil, terrorçu deyil, sadəcə olaraq dinç sakinlərdir. Bu, həmin o Fransa senatının üzvünün olan münasibəti. Elə bu istiqamətdə danışma niyyətimiz var. Niyə görə məhz durmadan Fransada, Azərbaycana qarşı, Fransa senatında Azərbaycana qarşı belə təxribati addımlar atılır? Bunun sonu hara gedib çıxa bilər? Millət vəkili Soltan Məmmədov real intervyuda qonağımızdır və Soltan müəllimlə bu istiqamətdə danışma niyyəti var. Soltan müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gününüz olsun, təşəkkür edirəm. Həqiqətən də François Pupponi'nin belə addımını, düz deyək, fransızlardan hər zaman hansısa bir addımı gözləməyə dəyər, evet. Amma hər dəfə mən fikir verəm ki, onlar hansısa məqamlardan tutur və bu məqamdan tutub dalıcı getməyə israrlıdırlar. Və bu dəfə də konkret olaraq istənilən qayda qanunla, istənilən konvensiyalardan diversant terrorçu kimi qəbul olunan şəxsləri dinç sakin və hərbi əsir kimi qəbul elətdirmək. Niyə? Təşəkkür edirəm. Öncə Azərbaycan ictimaiyyəti üçün çox maraqlı, çox həssas olan bir məsələ ətrafında müzakirə dəvət etdiyinizə görə minnətdaram. Mən həm millət vəkili, həm də eyni zamanda mənim həmkarlarımla Azərbaycan-Fransa parlamentlər arası dostluq qrupunun həm üzvü, həm sədri kimi bu bizi çox narahat edən bir məsələdir. Məsələ ondadır ki, həmin bu François Pupponi'nin bu çıxışı, bu hərəkətləri, bu ağlasığmaz bir hərəkəti heç də indi başlamayıb, bu qaynaqlanır. Məhz bu yaxınlarda son Fransa qanunvericilik orqanının, ali bir orqanın, senatın sədrinin Ermənistana, Yerevana səfəri zamanı onun yenə də qeyd etmək istərdim, çox belə başa düşülməyən formatda orada bəyanatlarla çıxış etməsi, güya Azərbaycan Qarabağda ermənilərin orada yaşaması ilə bağlı faktları məhv edir. Güya biz orada insanlara qarşı, tarixi, mədəni abidələrə qarşı orada hər hansı bir dağıdıcı hərəkətlərlə məşğul. Bütün bunlar nəinki həqiqətdən kənar, nəinki həqiqəti təhrif etmək, bu eyni zamanda ağla sığmaz bir hərəkətdir və bunun ardınca əlbəttə gördüyünüz kimi bu deputatın Fransuanın bu cür bəyanatla Milli Assambleyaya yeni qətnamələ çıxış etməsi bu Azərbaycan ictimaiyyətində, bizlərdə, hər birimizdə Fransanın doğrudan da neytrallığı, Fransanın gələcəkdə və əvvəllər Minsk qrupunda üzv olarkən, həm sədr olarkən, onun doğrudan da bu münaqişəni sülh yolu ilə həll etmək arzusu olması ilə bağlı bizim olan o bütün bizdə olan narahatçılığı bir daha sübut edir. Əfsuslar olsun ki, həmin bu məsələlər eyni zamanda qanunvericilik orqanından kənar artıq icra edici orqanlar tərəfindən də müəyyən qədər bu məsələlərə toxunulur. Bu bizi çox narahat edir. Belə ki, bilirsiniz, gələn il Azərbaycan-Fransa arasında diplomatik münasibətlərin 30 illiyi qeyd olunacaq və Fransanın Xarici İşlər Naziri, Avropa və Xarici İşlər Nazirinin dövlət katibi Jean-Baptist Lemoine burada olarkən Bakıda, yanvarda o cənab prezidentlə görüş zamanı bu münasibətlərin qeyd olunması üçün hətta mədəni tədbirlərin həyata keçirilməsi ilə bağlı çıxış etmişdir, təkliflə çıxış etmişdir. Lakin sonra onun səfəri, onun yenə də bəyanatları bu bizi artıq çox narahat edir və bir daha bizim ictimaiyyətdə, bizim cəmiyyətdə Fransaya qarşı olan bir inamsızlıq münasibətlərini daha da gücləndirir və düşünürəm ki, artıq bizlərdə buna heç bir şübhə yoxdur ki, Fransa bir tərəfli olaraq artıq Ermənistanı dəstəkləyir. Yəni, Minsk qrupunun gələcəkdə fəaliyyətinin bərpa olunması, bu sülh formatında, regionda bir sülh gətirmək, inkişaf gətirmək siyasətində onun iştirakı sadəcə qeyri-mümkündür. Bunu artıq bizlə hamı başa düşür, hər bir insan başa düşür və bizi narahat edən fakt ondan ibarətdir ki, bu cür addım
bizim daimi münasibətlərimizi, istər iqtisadi, istər mədəni əlaqələrimizi inkişaf etdirdiyimiz, hər zaman böyük hörmətlə yanaşdığımız bir tərəfdaş saydığımız bir ülkə tərəfindən aparılır. Bu bizi ən çox narahat edən bir faktor. Mən onu qeyd etmək istərdim ki, Azərbaycan illər boyu dünya mədəni irsinin qorunması üçün Fransada çoxlu sayda multikultural layihələr həyata keçirib. Yəni bunu istər Orn vilayətində orada kilsələrin bərpa olunması, istər digər dünya mədəni irsinə aid olan mərkəzlərin bərpa olunması, bütün bunlar bütün dünya ictimaiyyətinə bir siqnal idi, mesaj idi. Lakin 30 il ərzində böyük bir ölkə, Minsk qrupunun həmsədri olan bir ölkə heç bir addım atmayaraq bugün Azərbaycanın öz gücünə, öz torpaqlarını, öz ərazi bütövlüyünü bərpa etdikdən sonra regiona sülh gətirdiyi bir dövrdə əfsuslar olsun Azərbaycana, bugünə qədər Azərbaycana qarşı törədilmiş bu soyqırım, dağıdıcı siyasəti pisləmək əvəzinə onlar Azərbaycanın bugün minalarla dolu torpaqlarda dinc əhalinin öldüyü bir şəraitdə onlar minalarla bağlı xəritələrin bizə qaytarılması məsələsini ümumiyyətlə bu məsələyə toxunmurlar. Bugünə qədər 90-cı illərdən bu üzə əsir götürülmüş azərbaycanlıların Cenevrə konvensiyasına əks olaraq onların bu dəqiqə heç bir aqibəti haqqında məlumat yoxdur. O məsələləri qaldırmırlar. Bizim dağıdılmış məscidlərimiz, torpaqlarımız bu haqda heç bir söz də demirlər. Orada lazımsız olaraq güya noyabrın 10-undan sonra imzalanmış müqavilədən sonra Azərbaycan bir ay sonra güya hər hansı bir o razılaşmanın şərtlərini pozaraq güya orada erməniləri əsir götürmüş. Bu faktiki olaraq bütün dünya ölkələri bunu açıq bilir. Bizim həm Avropa Şurası Parlament Assambleyasındakı nümayəndələrimiz, həm bizim dövlət başımız dəfələrlə bildirib ki, bu müharibə bitdikdən sonra bu terror aktını törətmək arzusu ilə planı ilə Azərbaycan sərhədlərini keçib, Azərbaycan torpağında terror aktı törətmək istəyən civilsant qrup yaxalanmış və bu da bizim Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq bəndlərinə uyğun olaraq cəzalandırılacaq. Burada heç bir təxribat yox. Sadəcə bunu siz də qeyd etdiyiniz kimi dinc əhali və yaxud onları hərbi əsir kimi təqdim etmək, bu inanın ki, bu sadəcə normal insan şüurundan kənar bir bəyanatlardır. Bunu artıq mən düşünürəm ki, Fransanın öz ictimaiyyətində də bir qrup insanlar bilir. Çünki biz mütəmadi olaraq bugün Fransa-Azərbaycan dostluq qrupunun, parlamentlərarası dostluq qrupunun bütün üzvlərinə dünən biz rəsmi müraciət etdik. Bizim orada dostluq qrupunun vitse prezidentləri keçən ilin noyabrında Azərbaycanda səfərdə olmuşlar. Onlar Azərbaycanın mövqeyini dəstəkləyir və bütün bu mesajları lazımi ictimaiyyətə, lazımi deputatlara çatdırır. Bu demək deyil ki, oradakı bütün deputatlar bu fikirdədir. Sadəcə bu cür insanlar, bir qrup insanlar erməni lobbisinin təsiri altında bu cür bəyanatlarla çıxış edir və əfsuslar olsun ki, həm Milli Assambleya, necə ki, keçən ilin noyabrında onlar bu Dağlı Qarabağın dırnaq arası tanınması təkli bəyanatı ilə çıxış etmişlər. Sonra Senat isə orada erməni xalqının, qərb-şərq xristiyanlarının taliyi ilə bağlı Qafqazda bir bəyanatla çıxış etmişdi. Bunlar hamısı gülünc bir bəyanatlar idi. Bugün isə bunun bu cür davam etdirilməsi və xüsusilə regionda sülh olduğu bir anda, xüsusilə dövlət başçımız artıq bütün region üçün inkişaf strategiyasını irəli sürdüyü bir halda və bütün region ölkələri tərəfindən bu dəstəkləndiyi bir halda Fransanın öz Minsk qrupunun yenidən üzvü kimi fəaliyyətini davam etdirmək arzusunu bildirən bir ölkə kimi bu cür bəyanatlarla çıxış etməsi həm bizim ictimaiyyətdə, həm düşünürəm ki, artıq region qonşu ölkələrdə də bir təəssüf hissi yaradır və biz başa düşürük ki, əfsuslar olsun bugün də dünya siyasi arenasında ikili standartlar daha da güclü inkişaf edir və böyük ölkələrin bu cür münasibət bəsləməsi bir də onu göstərir ki, bu ölkə bugünə qədər Minsk qrupunun həmsədri kimi heç də bu problemin həllində arzusu olmadığı narahatçılığı bizdə bugün özünü doğrultdur. Və mən çox böyük şübhə ilə yanaşıram ki, Minsk qrupunun fəaliyyəti regionda sülh və inkişafa xidmət edəcək bir strategi hazırlandığı halda Fransa gələcəkdə onun üzvü kimi bir iştirak edə bilər. Çünki bütün bunların fonunda biz əlbəttə gələcək inkişafdan danışırıq və bugün biz Fransada bizə yaxın bizim həmin dostluq qrupunun üzvləri ilə mütəmadi əlaqələrimiz var. Səfirliyimiz orada çox aktiv hərək işləyir. Bugün bizim Milli Məclisin sədri çox hörmətli Sabiq Hamqafar və özü rəhbərliyi altında dəfələrlə Senatın rəhbərinə bizim iştirakimizlə
Bugün bu dostluq qrupunun üzvləriylə müzakirələr aparırıq və oradakı bütün imkan olduğu halda bizim dost deputat həmkarlarımızı səfərbər edərək düşünürəm ki, bu cür bəyanatların heç assambleyada müzakirə çıxarılmasını biz qarşısına almalıyıq. Və ümid edirik ki, bu həm dünya ictimaiyyəti, həm Fransada normal insan şüuru, normal düşüncəyə malik olan bizim deputat həmkarlarımız tərəfindən bunun qarşısı alınacaqdır. Amma mən başqa bir rakursdan da baxıram. Məndə belə təəssürat yanır ki, genetika burada öz sözünü deyir və artıq siyasi səlib yürüyüşünə Fransada bir qrup bir qrup deyəndə ki, bəlkə də əksəriyyət üstünlüyü verir, söhbət siyasətçilər də gedir. Niyə? Şurasında ki, bəli, ATƏT-in Minsk qrupundakı onların əməkləri göz qarşısında da hansısa bir qiymət vermək mümkün deyil. Hı. Digər tərəfdən hətta Milli Assambleyanın özündə belə Poponi kimi şəxslər yenə də yalanın əslində qalsa sərhədləri yoxdur, onlar istədikləri yalan danışırlar. Biz həqiqət olaraq həqiqətin çərçivəsində qaldığımızdan deməzdim ki, çox çətin mübarizə aparmaq, amma hər halda məhz Poponinin dedikləri və qətnamə kimi qəbul eləmək istədiyi həmin o məqamlar bizə böyük zərbədir. Bu, ikinci tərəfdən həm də mən nəyi fikirləşirəm? Sərhəddə atışma, Poponinin belə bir qətnaməsi, digər tərəfdən bayraqların Ermənistanda yandırılması, bu tip təxribatları hansısa bir zəncirin üstünə düzmək olarmı? Çünki bəlli məsələdir ki, bizim prezident konkret olaraq bu son addım anlayışı da var idi ki, hər hansı bir məqamda bir sərt cavab verə bilərik. Ola bilərmi ki, məhz bu tip təxribatlarla yenə də hansı bir vəziyyəti qızışdırmağa çalışırlar. Bu, məhz həmin o deyim, siyasi səlib yürüyüşünün bir hissəsi olaraq. Çox, çox düzgün buyurdunuz. Mən imkanım olduğu qətnamənin ilkin layihəsi ilə tanış olum və əfsuslar olsun ki, güya biz keçən ildən başlayaraq bir tərəfli qaydada bütün bu atəşkəsin qaydalarını pozaraq Ermənistana qarşı müharibəyə başlamışıq. Güya Türkiyə tərəfi bizi tam olaraq həm logistik olaraq, həm insan qüvvəsi olaraq təmin edib. Bu sizin sözünüzün qüvvət, yəni bunlar burada Fransa kimi ölkələrinin əfsuslar olsun ki, hələ də o imperialist düşüncələri, arzuları hələ də ölməyib. Onlar hələ də bu düşüncələ, bu fikirlə yaşayırlar və mən çox sevinirəm ki, fəxr edirəm ki, möhtərəm cənab prezidentimizin hər bir çıxışında bizim fəxr edə biləcəyimiz mesajlar bütün dünya ictimaiyyətinə, dünya ölkələrinə çatdırılır. Yəni ki, o sonuncu atışma ki oldu, onlara da bildirildi. O vaxt Rusiya tərəfinin artıq anlayırdı ki, Azərbaycanın cavabı güclü ola bilər. Onlara qarşı bizim tərəfimizi sakitləşdirmək və yaxud istər Zəngəzur dəhlizinin bu məsələsi ilə bağlı. Yəni, müəyyən bir qırmızı hədd var. Cənab prezident bunu hər dəfə bildirir ki, yəni biz hər zaman olduğu kimi çox humanist olaraq, çox bu məsələyə siyasi tərəfdən bir sülh missiyamızı yerinə yetirərək çalışırıq ki, bir qədər bu məsələyə bu cür yanaşaq ki, konflikt yaranmasın. Lakin müəyyən bir hədd var ki, əgər həmin üç ölkə arasında Ermənistanın baş nazirinin iştirakı ilə imzalanmış müqavilənin şərtlərinin pozulması nəticəsində Azərbaycan yenə də istənilən bir yolla həmin bəndlərdə qeyd olunmuş tələblərin qarşı tərəfdən icra olunmasını təmin edəcəkdir. Bunu Rusiya tərəf edə bilir, bunu bizi dəstəkləyən ölkələr də bilir və bu mesaj artıq ölkələrə ayrı-ayrılıqda deyir. Bu artıq beynəlxalq platformalar səviyyəsində səsləndirilib. Avropa Şurası Parlament Assambleyasında bizim nümayəndə heyətinin çox düzgün olaraq dövlət başçımızın rəhbərliyi altında çox konkret həyata keçirilmiş siyasətin bütün bəndlərini, bütün Avropa parlamentariyasına düzgün olaraq çatdırdılar və bu aydın artıq onlarda mövqeyi var. Və ən bu Fransanın öz mövqeyinin bildirilməsi ilə bərabər, mən indi yada salıram onların çıxışlarında, hətta əfsuslar olsun ki, artıq həmin o Avropa və Xarici İşlər Nazirinin dövlət katibi və senatın sədri bu məsələlərin Fransa parlamentindən artıq çıxarılıb Avropa parlamentinin səviyyəsinə qaldırılması təşəbbüslərlə çıxış edirlər. Bunu göstərir ki, onlar artıq öz səviyyəsində qəbul etdikləri bu dırnaqarası qətnamələr, bəyanatlar bunlar artıq heç bir effekti yoxdur. Çünki bu onların bu cür mesajları heç də beynəlxalq platformada dəstəklənmir. Onun üçün növbəti addım bunlar istəyirlər ki, bunu beynəlxalq Avropa parlament platformasına çıxarsınlar. Lakin əminəm ki, bizi dəstəkləyən, az bugünkü günün reallığını anlayan ölkələr az deyil və
Biz də milli məclis səviyyəsində bugün bizim Fransa, Azərbaycan, Azərbaycan-Fransa parlamentlərarası işçi qrupunun üzvlərinin hər biri çox aktiv olaraq bütün deputat həmkarlarımızla çalışırlar və gündəlik olar, demək olar ki, biz müəyyən tədbirlər həyata keçiririk ki, səfirliyimizlə birlikdə, Xarici İşlər Nazirimizlə birlikdə, dövlət qurumlarımızla birlikdə bu təxribatların qarşısını alaq. Biz artıq öz torpağımızı, öz ərazi bütövlüyümüzü təmin etmiş, bərpa etmiş bir ölkəyi, bizim artıq Qarabağ problemimiz həll olunub, konflikt bitib, bizim sadəcə indi mövqeyimiz bu cür təxribatçı qüvvələrin qarşısını almaq, onlarla mübarizə aparmaqdır. Bu da şükür Allah bizim həm dövlət siyasətimiz, həm dövlət başımızın rəhbərliyi altında bizə göstərdiyi hər bir siyasətçiyə, hər bir dövlət qurumuna qarşısında qoyduğu məqsədlər aydındır və bu istiqamətdə biz artıq, yenə də qeyd etmək istərdim, işğaldan torpaqlarını azad etmiş qürurlan bir ölkə kimi biz bu siyasəti həyata keçirəcəyik. Mən bu tip şəxsən hələ də təxribatlarını gözləyirəm. Təsəvvür edək ki, hər halda situasiyanı bir balaca belə təxmin eləyək ki, məhz həmin o qətnamə layihəsi qəbul olundu asambleyada və təbii ki, onların ayağı yenə də möhkəm yer tutur. Belə olan halda məhz bizim hücum diplomatiyamızın bu istiqamətdə hansı konkret addımları ola bilər ki, bu tip əsası olmayan qətnamələrin qarşısı kökündən düz hər halda Fransadadırlar almaq çətindir, amma hər bir halda tutarlı bir zərbələr ala bilsinlər. Yenə də hansısa bir ideyanı ortalığa, bilmək olmaz, növbəti dəfə bəlkə də yalandan güya erməni kilsələrinin dağıdılması ilə bağlı hansısa bir ideyanı ata bilərlər ortalığa. Bu da onlar üçün çox həssas məqamdır. Biz bir tərəfdən iki istiqamət hərəkət edirik. Birinci istiqamət biz bugün əlbəttə Fransadakı deputatların bu cür mövqeyini qarşısını almaqdan ötürü biz oradakı imkanlardan istifadə edib öz dostlarımız vasitəsilə öz siyasətimizi həm Milli Asambleya, həm Senat səviyyəsində öz mövqeyimizi möhkəmləndirməli və öz mesajımızı çatdırmalıyıq. Bunu biz edirik. İkinci əsas məsələ isə bizim həm bizə həm dost ölkələr, həm də beynəlxalq platformalardan istifadə edərək biz öz mövqeyimizi dəqiq göstərməli və o platformalardan istifadə edərək. Çünki Fransada bir çox konvensiyalarda iştirak edir, bir çox platformalarda, beynəlxalq təşkilatlarda üzvüdür və o platformalardan istifadə edərək biz bizə uyğun, bizim bu dəqiq bütün demək olar ki, dünyanın əksər ölkələri bizi dəstəkləyir. Onların təsiri ilə, qoşulma hərəkəti ölkələrinin iştirakı ilə, digər Avropa ölkələrinin iştirakı ilə biz Fransa parlamentine, Fransa ölkəsinə, Fransaya qarşı bu mövqeyimizi bildirməli və o dəstəyi almalıyıq başqa ölkələrdən. Həm o səviyyədə Fransadakı Asambleya və Senat, həm də ki, beynəlxalq platforma səviyyəsində öz işimizi görməliyik. Minnətdaram siz, Sultan Məm. Uğurlar çətin işdir, amma hər halda bizə böhtəsindən gələcək. Çox sağ olasınız. Uğurlar. Minnətdaram. Millət vəkili Sultan Məmmədov real intervyuda qonağımız idi və məhz Fransalı deputat François Pupponinin yalandan hansısa bir qətnaməni qəbul eləməsi ilə, qəbul elətdirmək istəyi ilə bağlı məqamlara toxunduq. Və belə məqamlara diqqətlə baxanda görürük ki, həqiqətən də biz dünyanın hər nöqtəsində dostumuzu da düşmənimizi də çox yaxşı tanımalıyıq. Üzümüzə hər gülən şəxs dost ola bilməz. Salamat qalın, əsas oldu.